Əməkdaşımızı biz monitorda görürük. Bəhram Nəcəfquluzadə hal-hazırda bizi eşitməlidir və onun yanında bir qonağı var. Bəhram özü hal-hazırda Milli İncəsənət Muzeyindədir və qonağı isə muzeyin əməkdaşı Aysel Xudiyevadır. Sabahınız xeyir olsun. Bəhram, bizi eşidirsiniz. Ötürdük estafeti sizə. Sabahınız xeyir, əziz aparıcılar. Mən hazırda Azərbaycan Milli İncəsənət Muzeyindəyəm. İncəsənət Muzeyinin Azərbaycan İncəsənəti Mininliklər Boyu adlı bölməsi var. Bu bölmədə bizim tariximizə, mədəniyyətimizə, incəsənətimizə aid bir çox eksponatlar saxlanılır. Bax, hələ bu gördüyünüz 19-cu əsr Qarabağlı xanıma aid geyimdir. Bu eksponat haqqında, digərləri haqqında daha ətraflı məlumatı muzeyin əməkdaşı Aysel Xudiyeva verəcək. Sabahınız xeyir, Aysel xanım. Sabahınız xeyir. Biz elə birinci başlayaq bu geyim haqqında məlumatla. Belə ki, Azərbaycan milli geyimləri tarixi etnografi xüsusiyyətlərinə görə 3 yerə bölünürdü. Qadın, kişi və uşaq geyimləri. Hazırda gördüyümüz geyim qadın geyimidir. Qadın geyimləri üst və alt geyimlər olmağa 2 yerə ayrılırdı. Üst geyimlərə darbalaq, cütbalaq və Qarabağ bölgəsinə aid olan şəltələr aiddi. Üst geyimlərə isə arxalıq daha çox səciyyəvi idi. Biz necə bilə bilərik ki, bu paltar məhz Qarabağ bölgəsinə aiddir? Qarabağ bölgəsinə aid olan arxalıqların digər bölgələrindən fərqləndirən xüsusiyyətlər var idi ki, belə ki, Qarabağ bölgəsinə aid olan arxalıqların qırçınları var idi. Qırçınlar əsasən bel qurşağından aşağıya doğru bel qurşağından aşağıya doğru əlavə edilmiş ətəklərdə və yaxanın kənarlarında öz əksini tapırdı. Aydındır. Biz burada kəmər görürük və buradakı eksponatlarda da kəmərlər var. Gəlin kəmərlərdən danışaq. Kişi kəmərləri və qadın kəmərləri, onların fərqi, xüsusiyyətləri haqqında. Qadın kəmərləri və kişi kəmərləri bir-birindən fərqlənirdi. Qadın kəmərləri nisbətən qalın, enli idi və bu ona görə idi ki, qadınların belləri daha nazik görsənməli idi. Kişi kəmərləri isə nazik idi və daha da təmtəraqlı deyildi. Qadın kəmərləri qızıl suyuna çəkilmiş formada öz əksini tapır. Burada görə bilərik. Amma kişi kəmərləri gümüşdən. Kişi kəmərləri, bəli, gümüşdən idi. Çünki kişi kəmərləri qızıldan olmamalı idi. Biz burada silah görürük, bundan başqa müxtəlif qablar var və yenə kəmərlər görürük. Bunlar haqqında da ümumi məlumat verək. Bu kəmərlər kişi kəmərləridir. Buradakı, məsələn, gördüyümüz toqqa qadın kəmərinin ön hissəsidir və üzəri daşqaşlarla bəzədilmişdir. Aydındır. Mən sizə məlumata görə təşəkkürümü bildirirəm. Xatırladım həm söhbətim Azərbaycan Milli İncəsənət Muzeyinin əməkdaşı Aysel Xudiyeva idi. O, İncəsənət Muzeyinin Azərbaycan İncəsənəti Mininliklər Boyu bölməsi də bəzi eksponatlar haqqında bizə məlumat verdi. Buyurun, əziz aparıcılar, söz sizdədir. Təşəkkür edirik, həmişə əziz olasınız.